ən başlıca bədbəxtçilik ondan ibarətdir ki, məsələn, antioksidantlar haqqında ancaq peşəkarlar danışır, amma kino haqqında hamı danışır və hamı belə bilir ki, çox gözəl başa düşür kinonu və bu kinonun, amma bugünkü deyilənə görə, bugünkü tədbirin mövzusu lifelong love və mən ilk növbədə elə məhəbbət mövzusundan başlamaq istəyərdim. Elə bir böyük Rus-Amerika yazıcısı Vladimir Nabokov var, yəqin ki, onun haqqında eşitmişsiniz və onun çox gözəl bir romanı var. Rus dilində Atçayni adlanır, İngiliz dilində Despair. Bu romana görə ona Nobel mükafatı vermək istəyirlər, ancaq vermədilər, əfsuslar olsun ki. Bu adam haqqında söhbət ayrıca söhbətdir. Sənətkar iradəsi, bu adamda necə sənətkar iradəsi var idi, o haqda ayrıca biz danışacaq. Və bu romanın süjeti belədir. Qəhrəman, baş qəhrəman, yeri gəlmişkən orada müəllifin ustalığı ondan ibarətdir ki, o romanı baş qəhrəmanın adından yazır. Ancaq buna baxmayaraq ki, biz hər şeyi baş qəhrəmanın gözü ilə görürük, buna baxmayaraq, biz qəhrəmandan daha çox şey başa düşürük və daha çox onun görmədiyi şeyləri biz görürük. Və bu insan günlərin bir günündə parkda bir avara bir adamı yerdə yatan, bir yəni evi olmayan bir bomcu görür və onun sifətinə baxanda o dəhşətə gəlir. Ona görə dəhşətə gəlir ki, o öz əksini görür, öz əkizini görür ki, bu mənim həqiqətən əkizimdir. Və bu bir şey fikirləşir, cinayət fikirləşir ki, həyatını bu sığortalayır. Sonra bu adamla tanış olur ki, mən aktyoram və mən belə bir bomcun, yəni evi olmayan, küçələrdə yatan bir adamın içinə girməliyim, onun rolünü oynayacaq. Ona gəl belə elə, gəl sənədlərimizi dəyişək, partlarımızı, libasımızı dəyişək. Sonra da mən sənin həyatını biraz yaşayaram, sən də ona görə pul verərəm. Bunlar hansısa bir parkda görüşür, sənədlərini dəyişir, libasını dəyişir, baş qəhrəman onu öldürür ki, sonra onun həyatı ilə, onun yoldaşı həyatının sığortasını alsın və onun bir yerdə yenə artıq yeni bir bu adamın sənədləri ilə başqa bir həyatı, böyük bir pul olacaq sığorta ilə və bu cinayət alınmadı, baş tutma. Bir çox səbəblərə görə, o bir çox səhv buraxdı, amma əsas səhv sizin fikrinizcə nədən ibarət idi? Əsas səhv ondan ibarət idi ki, həyatda əkizlər yoxdur və ola da bilməz. Bu ancaq ona elə göründü, bu onun əksi, tamamilə ona oxşanmayan bir adam idi. Yəni, yazıçı əvvəl bizi çox biz öyrəşdiyimiz bir sistemə qovuşdurur, əkizlər, Zita və Gita filmi var falan, biz inanırıq ki, bəli, belə bir sənətdə belə bir qanun işləyə bilər, bir-birinə tam oxşayan deyil, oxşayan adamlar ola bilər. Və ondan sonra Nabokov deyir, ay oxucu, ay axmaq, sən haradan götürdün ki, həyatda iki dənə tam bir-birinə dəyilə oxşayan adam ola bilər. Heç vaxt bu ola bilməz. Və bu, həm Nabokov, həm də yəqin ki, yüksək incəsənətin ən və bu məhəbbət mövzusu ilə son dərəcə sıx bağlı olan bir şeydir. Ondan irəli gəlir ki, həyat tam naməlumdur. Həyat bizim şəxsi təcrübəmizdən qat-qat mürəkkəbdir. Və bunu başa düşmək üçün hər bir adamdan, hər adamdan cəsarət tələb edir. Dəhşətli bir cəsarət tələb edir. Və bunu yalnız və yalnız biz incəsənətdə, o cümlədən kinoda görürük. Onun arasında həyatda buna inanmaq çox çətindir. Və buna əsl məhəbbət məhz buna deyilir. Budur məhəbbət. Odur ki, sən səndən fərqlisini, fərqli olanı sevirsən. Sən sənin həyat təcrübəndən tutalım ki, belə çox sadə dildə danışaq.
Sanki hayatta mənə pislik eləyən 10 nəfər adam, hamı bu 10 nəfər adam, məsələn, qırmızı köynək giymişdi. Və mənim həyat təcrübəmə görə qırmızı köynək giyən adam pis adamdır, yaxşı adam deyil. Çünki mən 10 nəfər qırmızı köynək, amma mənə pislik. Amma əslində axı belə deyil. Əslində yüzlərlə, millərlə qırmızı köynək giyən adam, onlar tamamilə başqadır. Amma mənim həyat təcrübəmə görə bu elə deyil. Amma incəsənət də sənət əsərlərində mən, hər hansı bir oxucu, tamaşacı, dinləyici öz həyat təcrübəsindən qat-qat üstün bir təcrübə ilə rastlaşır. Buna, bu cəsarətə insanda olan məhəbbət və o məhəbbət əksəriyyət adablarda olmur. Niyə görə valideynlər və övladlar arasında konflikt olur? Çünki valideyn istəyir ki, övlad onu oxşasın. Onun davamçısı olsun, onun peşəsinin davamçısı olsun, onun bilmirəm, qoyduğu mülkü yenə də biraz çoxaltsın, onun sevdiyi musiqiyə ulaşsın. Bu elə deyil, bundan fərqlidir. Ailədə, həyat yoldaşı, ondan tam fərqli. O isə yox, deməli, məndə məhəbbət yoxdur, mən özümü sevirəm. Və mənə ona görə hər şeyi necə qəbul edirəm? Mənə oxşayırsa, qəbul edirəm. Oxşamırsa, qəbul edirəm. Deməli, mən öz-özümü oxşayıram. Sevgi bu baxımdan son dərəcə məhəbbət dəhşətli bir anlayışdır. O, səhiyyətən böyük bir cəsarət tələb edir ki, sən başa düşərsən ki, həyat səndən qat-qat üstündür. Həyat, qat-qat, böyük Rus, o da Rus-Amerika şairi, Yosif Brodski deyib ki, paxıllıqdan yaxşı bir dərman var. Sən hər zaman fikirləşməlisən ki, səndən dahilər, səndən qat-qat üstün dahilər bir yer gülləsində yaşayıb və bu bir qədər paxıllığa, adamda olan paxıllığa müalicə ola bilər. Həqiqətən, bizdən üstün olan bir təcrübə və bu bizdən üstün olan naməlum həyatı onu naməlum həyat kimi davramaq, onu naməlum həyat kimi dərk etmək son həqiqətən dediyim kimi insanda nəinki son dərəcə cəsarət tələb edir. Adamda vahimə hissi. Əgər siz dəqiq həqiqətən bu haqda fikirləşsəz, adamda vahimə hissi doğura bilər. Mən belə bir sarsıntı, mən əfsusda olsun ki, bu haqda dəfələrlə danışmışam, kimsə işlibsə bu, öncədən üzr istəyirəm. Həqiqətən mən ən böyük sənətdən, sənət əsərindən aldığım sarsıntını və mən onu o vaxt həqiqətən başa düşdüm. O, hamıya çox tanış olan, hamıya məlum olan əsərdir. Ən populyar bəlkə də, ən məşhur rəsim əsəridir, Mona Lisa. Louvre-da iki dəfə mən olmuşam, iki dəfə onun qabağında saatlarla dayanmışam və şöhrət nədən gedir? Sən ona yox, sənə, tablodan sənə baxan o varlıq, bilmirəm o qadın varlıq. Sən bir simada biri-birinə zidd olan anlayışları görürsən. Sənə tablodan mələk baxır və sənə tablodan iblis baxır. Sənə tablodan bakirə qız baxır, sənə tablodan fahişə baxır, sənə tablodan yəni ilan baxır, sənə tablodan kəpənək baxır və sən və eyni simadadır bu. Bu deməz ki, onun sağ gözü xeyirdir, sol gözü şərdir, yox. Eyni simadadır bu. Eyni, hər zaman onun gözlərinə baxanda hər zaman, hər... Mən istəyərdim ki, siz ona duyasınız ki, hər zaman, hər saniyə sən hisslərin dəyişir, sən hisslərin dəyişir. Hər zaman, sənin hisslərin dəyişir, hər zaman. Və bu baxımdan o səni içərdən elə bil ki, nə olursan. Və onda başa düşürsən ki, həqiqətən incəsənət, məhəbbətlə bağlı olunan incəsənət, çünki əsl məhəbbət, ancaq sənətdədir. Qalan şeylərdə o yoxdur. Heç var. Hər şeydən üstündür. Çünki incəsən elm həqiqətə
onun pretensiyası var ki, həqiqəti mən bilirəm. Hər hansı bir siyasətçi istəyəcək ki, mənim siyasətim yaxşıdır, düzgündür, mənim partiyam sizi şirifaha gətirəcək, sizi əminamanlı gətirəcək, mən həqiqət məndədir. Mən yeganə incəsənət ki, onu sizə demir. Əksinə deyir, mən yalan danışıram. Bu aktor ekranda, o aktordur, bu həqiqətən ölməyib, bu yalandan öləcək. Və s. Buna baxmayaraq, o öncədən sizə deyir ki, mən, ya Füzulinin məşhur kağım var, aldanma ki, şair sözü əlbəttə, yalandır. Uzun yalan danışır, buna baxmayaraq, işdən sonra yorğun, gəlirsə o halal, qazan halal pulunu, bilet alıb verirsiniz və gedirsiniz o yalana baxmağa, çünki Damaşaçı başa çıxır, nə qədər yalan olsa da, ən yüksək həqiqət oradadır. O böyük sənəd əsəri ilə rastlaşanda, o böyük bir, özündən yüksək dünya haqqında təsəvvürlərlə rastlaşacaq. Və bugün sözün düzü, bugün kinonun başına gələn kino ilə bağlı olan problem mənim son dərəcə və sənətlə bağlı olan, indiki daha doğrusu kinonun vəziyyəti dünyada, ədəbiyyatın, mədəniyyətin vəziyyəti məni son dərəcə təəccübləndirir və kədərləndirir. Ona görə ki, hal-hazırda bugün dünyada böyük sənətkarlar dövrü gedir. Sənətkarlar və bu 20-ci əsrin bəlkə də əvvəllərindən artıq bu proses yavaş-yavaş başlandı. Necə başlandı? Məsələn, ədəbiyyatda Nobel mükafatı, 1902-ci ildə Nobel mükafatı təsis olundu. Və bundan sonra yazıçılar insaniyyətin müəllimlərindən, peyğəmbərlərdən Nobel mükafatının qullarına çevrildi. Yaxud. Birinə ver, obrisini, Azərbaycanda bir yazıçı Nobel mükafatı, yəni obrisini infarktan öləcək. Yaxud, məsələn, və yaxud da kinoda, o belə bütpərəz totemlərdir, bu palma budağı, ayı belində belə, məsələn, bəbir, məsələn, bu belə bir ki, totemlərdir, bütpərəz belə şeylər. Və bunlar sənətkarlar qulların qullarına çevirir. Bu sənətkarın vəzifəsini get-gedə, ildən ilə, on illikdən ilə biraz aşağı salardı. Və o dövrlər, mən çox inanıram ki, o dövr həmişəlik getmədi. Sənətin bu nüfuzu qayıdacaq. Bax, fikir verin, biz indi o Amerikada, haradasa, bax, iki indi gördük də o. Bu müəllif, bu çıxışçılar ciddi şeylər danışanda da onlar elə bir hər dəqiqə auditoriyanı belə məzəkəçi kimi maraqlandırmağa çalışırlar. Hər dəqiqə onlar nəsə elə bir ki, estrada aksiyonlarına dönürlər. Necə hansı yol? Niyə görə? Çünki artıq vəziyyət bu baxımdan mənə elə gəlir ki, bir qədər cızılaşır. Və məsələn, necə ki, kinoda balaca adam sıravi adamla əvəz olundu. Balaca adam nədir? Charlie Chaplin, yaxud da Buster Keaton, 20-ci illərin komediyaların qəhrəmanı. Balaca adam nədir? Balaca adam bu onun altından gedən torpağın üstündən, yerin üstündə yenə də şəxsi ləyaqətini qorumağa çalışır. Məsələn, fikir məsələn, sirk filmində acından ölən Charlie uşaq hot dog yeyir, balaca uşaq atasının əlində, bu da arxadan yanıb, o dişləyir o hot dogdan, amma unutmur da o şeydən, o xardalıdır, öb yaxır üstünə ələdik, yəni yenə də ləzzətindən keçmir bu. Hansısa bir nəyəsə bir məqsədə çatmaq istəyir, dırmaşır, Carl Lloyd binaya, çox mərtəb binaya dırmaşır, yəni qəhrəmanlar, həmin bu aktyorlar, onların qəhrəmanları, onların eləmədiyi şeyləri onlara deyir. Böyük sənətkarlar hər zaman özlərindən yüksək obrazlar yaradır. Hamlet Shakespeare-dən qat-qat yüksək bir obrazdır. Mona Lisa Leonardo'nun gündəliklərinə baxırsan, çox iyrənc bir, xəsis bir adam idi. O ondan qat-qat yüksək bir obrazdır. Həmin o balaca adamlar, onları yaradan aktyorlar və rejissorlardan qat-qat
yüksek obrazlardı. İndi vəziyyət değişir. İndi rejissorlardan ve sənətkarlardan aşağı olan qəhrəmanlar ekranlara gəlir. Sıravi adamlar, sıravi problemlerle yaşayan ve bu, inanırım ki bu müvəqqəti prosesdir. Sənət bugün incəsənət özünün ilahi funksiyasını itirməkdədir. Və bugün mədəniyyətin qabağında deyilən ən başlıca vəzifə bu funksiyanı qaytarmaqdır. Sənətkarın nüfuzunu qaytarmaqdır. Çünki sənətkarlar kinoda bilmirəm, o filmləri görmüşsünüz məsələn, belə filmlər var ki, sən məsələn, Fellini'nin 8.5 filmi, Bergman'ın Persona filmi, sən bu filmlərə baxanda, Akira Kurosawa'nın Rashomon filmi, sən bu filmlərə, mən özüm filmlər çəkirəm və bu baxımdan bir qədər məndə yəni, subyektiv yanaşma var ki, mən bu cür bacarardım ya yox. Elə filmlər sən görürsün ki, bu adam onu necə çəkir, nə dər onu bacarır, onu necə... Heç ola bilməz ki, özü edib, nəsə hansısa ilahi qüvvə onunla idarə edib, mümkün olan bir şeydir. Nə dərəcədə inceliklərə bu adam baxıb, nə dərəcədə hansısa bir filmdə insanın daxili aləmini nə dərəcədə dərindən göstərə bilmir, digər əsərdə insanın nə olduğunu nə dərəcədə içərdən elə bil dağıdır və s. Bunlar, görürsən ki, bunlar necə adam olmaq lazım ki, bir əsər yaradasan? Sənin içində nələr olmalıdır? Bu yeganə anlayışlardır ki, məsələn, bədii obraz anlayışı. Bizə heç o surət, o dəqiq söz deyil. Surət, o bədii obraz, bizə heç o söz, bədii obraz anlayışı. Bu yeganə anlayışdır ki, incə sənətin əsasında və özünün kinodan əsasında, filmin əsasında olur ki, bunu izah eləmək mümkün deyil. Bunu yalnız hisslərlə və çox dərin hisslərlə başa düşmək olar. Bugün metroda adamların içində 28 may neftçi Dərnəgül istiqamətdə adamların içində o dərin hisslər təbii ki adamda yarana bilməz. Bugün məsələn ədəbiyyatı götürür, hətta ciddi ədəbiyyat. Bu ciddi ədəbiyyat fikir verir, məişətə necə uyğunlaşır. Kitab görürsən ki, yalnız metroda yaxud da dönədə özür istəyirəm, səhər müəyyən bir yerlərdə oxumaq üçün yaranır. Yaxud da ciddi əsərdirsə, yenə də o məişətə, yenə də oraya bir adama əsaslanıb ki, o metroda ayaqüstü adamların içində bunu oxuyacaq və s. Bugün incəsənətin başına dəhşətli bir fəlakətlər gəlib. Dəhşətli kino, o cümlədən kino simasını dəyişir. Bu, yəqin ki, insanların çoxluğu ilə bağlıdır. Yəqin ki, bu, həqiqətən də bugün tamamilə yeni bir dövrdə yaşayırıq. Tamamilə yeni bir dövrdə, yeni psixologiya, yeni münasibətlər. Məndə həmişə belə bir hissiyyat var. Mən təcrübəmi bölüşdürməliyəm. Məndə son 10 illiklərə qədər belə bir hissiyyat var idi ki, mən zamanı qabaqlayıram. İndi məndə o tam hissiyyat edir. Mən çatmıram. Sabah mənə dəhşətli dərəcədə kino, düşüncələr, fikirlər, dəhşətli dərəcədə qabaqlayır, dəhşətli dərəcədə qabaqlayır. Mən inanmazdım ki, mən tələbələrimdən nəyisə öyrənə bilirim. Daha çox mən tələbələrimdən nəyisə öyrədirəm, nəinki onları öyrədirəm. Amma mən ciddi yanaşıq, mən başa düşürüm, bu artıq başqa bir aləmdir və bizim hamımızda o cəsarət olmalıdır. O cəsarət yeni dövrü qəbul eləmək, başa düşmək, bəlkə nəyisə onun içində düzəltmək və bunda da məhəbbət, yəqin ki, kömək edə bilər bizə. Çox sağ olun.